Gəncədə dünən gecə saatlarında avtomobil qəzası olub. Şəhərin Üzeyir Hacıbəyli küçəsində Chevrolet Cruze markalı avtomobilin sürücüsü Nadir Hüseynov idarəetməni itirərək su borusunun təmiri məqsədi ilə qazılan xəndəyin içərisinə düşüb. Qəza nəticəsində maşın ciddi zədələnsə də xoşbəxtlikdən xəsarət alan olmayıb. Avtomobilin sürücüsünün bildirdiyinə görə yolda xəndəyin qazılması ilə bağlı heç bir xəbərdar edici nişan olmayıb. Hadisə yerinə dövlət yol polisi əməkdaşları cəlb olunub. Qeyd edək ki, adı qeyd olunan ünvanda həmin qazılan xəndəyə düşən sayca üçüncü avtomobildir.